Gələk. Xəbarlar bizim bugünkü dərsimiz köməkçi nitqlərlədir. Köməkçi nitqlərin əsas nitqlərlərin fərqi nədir? Ümumiyyətlə Azərbaycan dilində əsas nitqlərin leksik lüğəvi mənası mövcuddur. Əgər bir sözün leksik, yəni lüğəvi mənası varsa, o sözlərin morfoloji sualları var. Düzdür? Yəni ismin morfoloji sualı var kimdə, harada, sifətin necə, nəcür, hansı və s. Köməkçi nitqlərində leksik lüğəvi məna olmaq üçün onlarda morfoloji suallar da yoxdur. Əsas nitq xəllərinin həm lüğəvi məna var, həm morfoloji suallar var, həm də əsas nitq xəlləri cümlənin mərkəzi üzvü olur, lektik və qrammatik xüsuslər qəbul edir. Amma köməkçi nitq xəllərində lüğəvi məna olmağa görə onların morfoloji sualı yoxdur, lektik şək və qrammatik xüsuslər qəbul edir. Bilmirlər müstəqil şəkildə cümlə özvi ola bilmirlər. Aydındım. Çox gözəl. Bəs köməkçi nitq xəllərinin fəaliyyəti nədən ibarətdir? Köməkçi nitq xəllərinin yalnız qrammatik mənası olduğuna görə Cümləçi tiksələrimizin qrammatik mənanı yaranmasına xidmət edir. Yaxşı, sözün yalnız qrammatik mənası varsa, o necə məyəndəşləşdirəcəyini mənanı cümlə daxilində yerindən ası olur. Yəni köməkçi tiksələr cümlə daxilində sözlərin bir-biri ilə əlaqələnməsini, cümlə üzvlərinin bir-birlə əlaqələnməsini, söz birləşməsinin tərəflərinin bir-birinə əlaqələnməsinə yardım göstərir. Aydındımı? Ümumiyyətlə 5 köməkçi tiksəlimiz var: qoşma, bağlayıcı, ədad, modasız, nida. Bunlardan iki köməkçi nitq xüsəsə bir-birinə yaxın məna ifadə edir. Bunlar qoşma ilə bağlıdır. Qoşma və bağlayıcı sözləri və cümlələri, cümlə üzvlərini və sözləri, söz birləşməsinin tərəflərini bir-birinə əlaqələndirib bağlamağa xidmət edir. Amma ədad, modal söz, nidalar isə cümlədə başqa məna çalarları yaratmaq xidmətidir. Məsələn, modal sözlər fikrə münasibət bildirir, aydındırmı? və s. Köməkçi nitq xüsələrimizin əsas nitq xüsələrindən hansı fərqlidir? Cüməisin xəyəllərimizin morfoloji sualı yoxdur. Bəli, leksik mənaları yoxdur. Cüməisin xəyəlləri cürmə əzvi ola bilmir. Cüməisin xəyəlləri leksik və qrammatik şəkilçilər qəbul edə bilmir. Amma qoşma, cüməisin xəyəlləri digər cüməisin xəyəllərindən fərqli olaraq qoşulduğu sözlə birlikdə cümlədə izm ola bilər. Cüməz ola bilər. Rəmi yəni, üstəki şəkildə yox, qoşulduğu sözlə birlikdə cümlənin izmi olur qoşulduğu sözlə birlikdə əgər cümlə üzvü olursa, deməli bu suala da cavab verir, düzdürmü? Amma müstəqil şəkildə yox, qoşulduğu sözlə birlikdə. Yəni qoşulduğu sözlə birlikdə ancaq cümlə daxilində suala cavab verənə görə bu suallar necə sual sayılacaq? Sintaktik. Məqburiyyət sualla bilməz, düzdürmü? Çünki məqburiyyət sual cümlə daxil yox, xarici də cavab verən sözlərdir. Məsəl üçün isimlər kim, nə, hara sualına cavab verir. Cümlə xaricinə də bu suallara cavab verir. Cümlə daxilində kim sualı, morfoloji sual deyil, sintaktik sualdır. Amma cümlə xaricində kim sualı nədir? Afer. Bu adi bir nümunə demisə morfoloji sual olması, sintaktik sualı fərqləndirməkdən ötürü. Eee ism götürək, məsəl üçün qızıl. Morfoloji sual nədir? Nə qızıl? Amma gəlin cümlə daxil edək. Qızıl kəmər. Sual verin, edə bilərsiniz. Nəyə kəmər? Cümlə daxilində başqa sual olacaq. Qızıl sözün morfoloji sualı. Nə olmasına baxmayaraq, cümlə daxilində cavab verdiyi necə sualı onun sintaktik sualıdır. Aydındamı? Yəni cümlə daxilində cavab verdir sualı sintaktik sualdır, amma özünün nitq hissəsi baxımından öz sualı morfoloji sualdır. Qoşma, qoşma digər köməkçi nitq hissələrindən hansı fərqləri var? Qoşma yalnız sadə olur. Bilirik ki, heç bir köməkçi nitq hissələri zətfəmə ola bilmir. Amma sadə və mürəkkəb olma xüsusiyyəti var qoşma da amma bu yoxdur. Qoşma yalnız sadədir. Qoşmanın hansı məna növləri var? Qoşma. Birgəlik qoşması. Birgəliyin başqa cür adı nə olar? Afərl, vasitə. Məsafə qoşması. 9 məna növləri var. İstiqamət qoşması zaman. Afərl, zaman qoşması. Dəyərli istiqamət qoşmasıdır. Səbəb məsəl. Afərl, şərhləndirmə. Ay səbəb məqsəd faydlıq aidlik bəzətmək bəzətmə 9 oldu Bəncətlər. 1 2 3 4 5 6 7 8 9 a fərq uşaq qoşmalar ismini yönlük adlıq yəni yönlük və çıxışlı qollarla qoşularaq məna çalarları yaradır. Qoşmanın mənasını qoşulduğu hallar müəyyənləşdirir. Və qoşmanın bu növləri var ha. Bu sözün leksik mənasına görədir yoxsa qrammatik mənasına görədir? Afər. Çünki qoşma köməkçi nitq səsi olduğuna görə onun leksik mənası yoxdur, sırf qrammatik məna növlərdir. İndi biz deyirik ki, qoşmanın məna növləri onun qoşulduğu hallarla müəyyən edilir. Məsələn, birgəlik vasitə qoşması hansı halla qoşulur? Ablıq halı. Unutmayın, addlı hala qoşulan bütün qoşmalar eyni zamanda yiyəlik məna qoşur. Ona görə də deyilir ki, add afərli müştərək addlı hala qoşulan qoşmalar Yalışan da qoşulur və bu qoşmalar müxtəraçdır. Ayrı-ayrı qoşdan qoşmalar, hansı ki onlar birgəlik və vasitə ilə hansıdır? İlə, onun kimlərlə əlaqəli olması. Valilər bir də nədir? Zağcə. Aydındım mı? Uşaqlar, Azərbaycanda köməkçi gitsələr bir bir-birinə sinonimlik təşkil edir. Yəni eyni məna növü bir-birinə sinonimdir. Yəni ilə ilə cəlb bir-birinə sinonimdir. Amma bütün məqamlarda yox. Yəni sırf var birgəlik vasitə bildirən qoşmalardan biri. Son, deyim yol boyunca sürü davazları var idi. Bunu dəyişib deyə bilərəm yol boyu ilə, afər. Amma mən qardaşımla gedirəm, bunu dəyişib qardaşımla gedirəm deyə bilmərəm. Yəni bir dənə qoşmanın, bir dənə birgəlik vasitə növü olan nümunələri bir-birini əvəz edəyə, əvəz eləmək də passiv. Yəni bəzi nümunələri də əvəz edir, bəzilərində yox. Amma digər növlərinə aid olan bütün nümunələri asanlıqla bir-birini əvəz edəcək. Yəni ki, məsafə qoşmaları isminin hansı hala qoşulur? Yönlüşəm. Gəlin baxaq. Şona, məsafə istiqaməti eyni vaxtı kəsən, istiqamət qoşması da yönlüşə qoşulur. Yəni fikr verim, bunların ikisinin də halı eynidir. Halı eyni olduğuna görə bunların sözləri fərqli olmalıdır. Məsafə qoşması kimi, qədər, can təri, qədər, zan və tək. İstiqamət qoşmaları, bəlkə də məlumdur. Hə, tək yoxdur. Tək, yox, yox, tək bəzək məqoşmasıdır. Deçək İstiqamət qoşması, tərəf, sarı tərəfə doğru qaçdı. Doğru. Sarı. Sarı. Afərin. Qoşum-qoşum deməsin. Afərin. İndi fikirlərim. Uşağlar, sözlərə baxın, bir-birindən fərqlidir. Yönlü cavə qoşulan qoşmalar cümlə daxilində məsafə mənasını ifadədirsə, bunlar kimi qədər can və dəqdir. İstiqaməti ifadədirsə, tərəf doğrusal və qarşıdır. Yəni istiqamətlə məsafənin fərqi nədir? Məsafədə göstərdiyimiz istiqaməti, yəni göstərdiyimiz məkana çatmağı nəzərdə tuturam. Deyirəm ki, burdan metroya dək 1 getdik, düzdür? Və bu da burdan metroya qədər 1 get. Görürsüz, asanlıqla bir-birini əvəz edir. Amma bu mən riyəli boşmasında yoxdur. Metroya qədər 1 getdik. Yəni burdan metroya qədər dediyimdə metroya gedib çatmağı nəzərdə tuturam, düzdür? Amma desəm metroya tərəf getdik. Metroya getməkəcə lazımdır, düzdürmü? Metroya tərəf deyirəm, amma heç metroya çatmıram. Başa düşdürsüz? İstiqamətdə göstərdiyim məkan sadəcə mənc istiqaməti bildirir, amma məsafədə göstərdiyim məkana mütləq gəlməliyəm, çatmalıyam. Zaman qoşmaları. Yəni zaman qoşmaların ismi çıxışdır qalmazlar. Bəzən fans, əndə, var, tamam, sonra sonra var. Hə. Yəni yəni bular haqqında zərfbəslə danışmışdıq ki, bu sözlər əvvəl qabaq, sonra bəli, zərfə bənzəyir. Düzdür? Yəni. Məsəxifrəkləndirək. Bəli. İkinci e, çıxışlı hal üzərinə gələrsə bu nədir uşaqlar? Qoşma, zaman qoşmaları. Məsələn, səndən əvvəl, səndən qabaq, yəni. səndən sonra, səndən bəri. İsmat qoşması ismin yönlük halına baş verir, düzdür? Hansılardır? Görənlər, əsasən. Ümumiyyətlə istimad nə deməkdir? Yəni istimad mənbə deməkdir. Yəni Gəlsən mənə həqiqət bir söz deyirəm. Bir deyirsən, deyirsən, deyirəm ki, bunu nəyə istinadən deyirsən? Yəni bu nəyə görə deyirsən? Yəni bunu e, hardan öyrənmisən? Hardan götürmüsən? Düzdür mə? Əfənin mənbəyi haradır? Düzdür? Oxuduqlarıma görə Nurayim mənə dediyinə əsasən, görürsüz? Nə etdim uşaqlar bunu? Mənbə dedim. Bu qoşmalar vasitəsilə. Fərqləndirmə qoşması, çıxışlı qara qoşudur. Səndən başqa qeyri-savayəti. Savayəti. Bəli, savayəti. Özgə. Ayır. Ayırı. Tamam düzdür. Əlavə. Xoşdur. Əlavə növünü niyə mötərizə içərisinə verim? Çünki əlavə qoşması əslində qəbul olunmur. Niyəni qəbul olunur? Onun məal növü qəbul olunur. Bəzi qoşmalar var ki, onlar qoşulduğu sözdə bir də cümlə üzvü olur. Yəni biz isbat edirik ki, o qoşma da Vaxtın məna növü mövcuddur. Yə. Yəni. Əlavə də, yəni qismən deyilir ki, fərqləndirmə məna növünə aiddir. Bunun başqa qoşmaları da var. Məsələn, üzlə qoşulması, o da bəli, naminə qoşulması. Bunun məna növü yoxdur. Düzdürmü? Və vaxta e, yaxın qoşulması. Deyirəm, səhərə yaxın e, görüşlük. Burada nə zaman sualına cavab verib, cümlənin zaman zərfliyi ola bilər, amma onu mən zaman qoşması deyə bilərəm küy, ki, qoşma məna növlərinin qoşulduğu hallar məhənnəşdirir daxil. Səhərə yaxın ismindən ansal da işlətdi, yönlük. Və zaman qoşmaları hansısa çıxışdır. Görürsüz üst üstə düşmədi. Üst üstə düşmək nədir? Ona mə zaman qoşması deyə bilmədim. Aydındır? Yəni göməkçi fikrsəsi olan qoşmanın hallarla işlənməyi bu qədər belə necidir, möhkəmdir. Aydındırmı? Və uşaqlar qoşma, qoşulduğu sözlə birlikdə idarə əlaqəsinə girir və bu zaman qoşulduğu sözü idarə edir. Yəni hallanmış sözü idarə edir. Səhərə yaxın deyəndə, yaxın qoşması səhəri idarə edir və əsas tərəfə yaxındır. Aydındırmı? Qoşma əsas tərəf kimi çıxış edə bilər. Söz birləşməsi deyil təbii ki, çünki əsas isimdən ibarət olmalıdır hər ikiləf söz birləşməsi olsun. Amma səhərə yaxın birləşmədə qoşma qoşulduğu sözdə sintaktik aladan yaradır əsas tərəfdir və idarə edir qoşululuğu sözü. Aydındırmı? Amma söz birləşməsi deyil. Aydındır? sintaktik əlaqənin əsas tərəfidir. Söz birləşməsi deyil ki, onun əsas tərəfi olsun. Çox gözəl fərqləndirmə qoşmaları qeyd etdik. Sonra səbəb-məqsəd qoşmaları ismin hansı anla qoşulur? Adlıq. Adlı qala qoşmalar da belə. Yəni şahın afəli müştərəkdir. Bir də səbəb-məqsəd qoşmaları yönlü qala qoşula bilər, bir də çıxışlı qoşulur. Gəl bir-bir yazaq. Adlı qala qoşmalar hansıdır? Üzlü bu addlıq halından yiyəli hal müştərək nə deməkdir? Yəni isimlərlə işləndiyi zaman addlıq halı yaşanır. Məsəl üçün Həsən üçün gəlmişəm, məsəl. Düzdür? Amma şəxs əvəzlilərlə işləndiyi zaman sən, üçün. Müştərindir, sən müştərindir, üçün, mənim üçün, bizim üçün. Yəni bu digərlərin digərlə vasitədələr cəhətdə. Həsənlə addlıq halda səninlə yiyəli halda. Aydındı mı? Yəni müştərəkli bu deməkdir. Şəxs əvəzlilərlə işləndiyi zaman yiyəli halda işlənir. Əvəziq bəhsində bu haqqda danışmışdıq ki, qoşmalar Əvəz-i fəil işləyən şəxs əvəzləri indi zaman şəxs əvəzləri yarış halda olur. Lakin bir dənəsi istisnadır, hansı idi? O, onlar, üçüncü şəxsin cəmi. Məsələn, onlar, onlar onların yəni nə demir ya? Onlarla deyirik. Aydındır? Onlar üçün deyirik. Başa düşdük? Çox gözəl. Adlıq yəni kənə qoşulan üçündür. Görünüşə qoşulan hansıdır? A, afərin. Görə. Sıxışıq qoşulan? misal səni üçün sənin üçün sənə görə səndən ötür. İndi burada ID qoşması. ID qoşmaları hansılardır? ID qoşması həm adlı qala qoşulur, düzdürmü? Adlı qala qoşulanlar yəni ikilə müştərəkliyik təsir edir. Bir də hansı qala qoşulur? Yönlü, afəlin, yönlü qala qoşulur. Adlı qala qoşulanlar haqqında, Barea, haqqında, düzdürmü? Barəsində, xüsusuluq, xüsusuluq susunda susuda -sus hə susda ha aydındı mı bəs yönü cəla qoşulanlar hansılar idi qayid qayid tayı ləzənə sus xas xas a tə sonra gəldik bəzətmə qoşmaları bəzətmə qoşması cismin hansı alana qoşulur Yer, ağlı qalanlar. Bəs ağlı qalan boş Yer, boşmalar, yəni kananın Yer, müştərəklik təhrifidir. Yəni şəxsəvəzlərin, zaman bərlərin, kimi. Kimi. kimi, tək, tək, tək. tək. Can, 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 can. Can, can. qədər, can, can, ca, ca, qədər, ancaq can, ca. Aydındır? Fikir verin, bu boşmalar kimi, tək, qədər, can və ca tək hissə olmağı Məsafə qoşmasında nə var? Bak kimi qədər, can. Yəni burada dəkdir, burada dəkdir. Məsafədə yönlük. Afərin. Fikir verim, halı fərqlidir. Məsafədə yönlük aldı, amma bənzətmədə aldır deyə yəni bilərsən. Həqiqətən qoşmanın məna növlüyü formalaşdı da nə oldu? Qoşulduğu hal. Və qoşmalar ismin halına qoşulur. İsmə yox ha, üsmə də qoşula bilər, başqa sözlərə də qoşula bilər. Əsas odur ki, ismin halını götürsün. Aydındırmı? Sağ ol. Sonra geldik qoşmaların bir-birlərinə təbii ki sinonimi təşkil edir, eyni məna növünə aid olanlar və asanlıqla bir-birinə əvəz edir. Bəs qoşmaların arfoqrafiyası, qoşmalar necə yazılır? Qabağında deks işarəsi qoyduqların, hansı ki şəkilçiləşmiş forması yazılır. O onlar fikirlə onların ortaq xüsusiyyəti nədir? Bəli, tək hecalı olmasın. Lakin xass qoşması tək hecalı olmasa baxmayaraq istisnadır, ayrı yazılır. Aydındır? Bəli. Çox gözəl. Sonra bir də üçün qoşması haqqında, hansı səbəmlə? Üçünün də şəkilçiləşmiş forması var. Uşaqlar düşün. Hə? Sənin üçün bu da təkizli olduğu zaman, bu nümunədə, təşkilizli olduğu nümunədə iki yazılacaq. Sonra qoşmalarımızın omonimi. İ-də qoşması birləşdirmə və bağlayıcı ilə omonimdir. Bağlayıcı bəs də bunu ətraflı danışacağıq. On sinonimlərlə fərqləndirəcək. Əgər iyləni və ya edə bilirəmsə bu bağlayıcıdır. Məsələn, Həsənlə mən getdik, Həsən və, və, və mən getdik deyə bilərəm. Amma yol boyu ilə söz dağızları var, yol boyu və söz dağızları var deyə bilmirik. Düzdürmü? Onun sinonimi ilə əvəz edərək tapırıq. Sinonimi və ilə əvəz oluna bilirsə, deməli o bağlayıcıdır. Əvəz oluna bilmirsə, deməli nədir? Qoşmalıdır. Bu halda bağlayıcı barəsində ətraflı danışacağıq. Sonra gəldik məsafə qoşmalarında. Yox digər qoşmasında caq təbii ki leksi şəkilçisi ola bilər, düzdürmü? Zəwur olur, həm əylən, əyləncə, burada isim düzəldə şəkilçisi kimi. Bəs sifət? Bəli. Sıfatın dərəcə şəkləsinə bənziyə bilər. Orda təbii ki sifətin dərəcə şəkilçisi əslində ədaddır, düzdürmü? Hı -hı. Zorba, zorbadzan, yəni güvətləndirici ədad ola bilər. Yaxşı, mən nə bilim ki, bu caq qoşmadır. O i ilə əvəz oluna bilirsə qoşmadır. Aydındım mı? olar bütün cavları mən iylənə əvəz edə bilərəm bütün cavları amma bütün iyləri cavla əvəz edə bilmərəm yəni iylərin qoşma olduğunu tapmaqdan ötrü vənənə əvəz edəcəm amma cavların qoşma olduğunu tapmaq üçün iylərin a fəncisinə adı var gəldik məsafə məsafə qoşmalarında kimi nəyə bənzəyir əvəzliyə əvəzlikdən fərqi nədir əvəzli kimi düzəltmədir düzdürmü qeyri müəyyən əvəzlik kimi əvəzlik. Kim? sözün kökü i elektrik şəkilsi amma qoşma kimi sadə Düzdür. Qoşmalar qulursa yalnız sadə olar. Düzəltmə mürekkəblə ola bilməz. Zaten köməksizcə düzəltmə olmaz. Sadə ilə mürekkəb olur, amma qoşmanın içində fikir verin mürekkəb növdə yoxdur. E, bu ya əvəzlikdir bizim üçün, təbii ki, ya da qoşmadır. Əgər özünə rəğə gələn sözlə birlikdə cümlə əsası olur və suala cavab verirsə qoşmadır. Müstəqil şəkildə götürülərsə olarsa uşaqlar əvəzlik. Afəl. Sonra, zaten qoşbitişik yazanlarda problem yoxdur. Tərəf isim kimi ola bilər, doğru sifət olur, zərf olur, işlənmə yerindən asılıdır. Sarf feil olur, hə? Gəl yaramız sarf feili, sarı sözünə sifət, bir də gəl mənə sarı. Yəni əslində qoşmaları fərqləndirməkdən ötürü uşaqlar ən əsas nəyə fikir verməli? Bəli, cümlə daxilində işlənməyə. Niyə? Çünki o köməksin tiksəsidir və onun məna növləri, qrammatik məna növləridir və bu qrammatik məna növü olanda görə qrammatik mənalar yalnız Cümlədə maddənin əhəmiyyətinə görə bunları da nə edəməliyəm? Cümlə daxilində tapmalıyəm, düzdürmü? Şuna biz, biz deyirik ki, isimlərin qrammatik xüsusiyyətləri başqa şeydir, qrammatik mənası başqa bir şeydir. İsimlərin qrammatik mənası cümlə daxilində olar, amma qrammatik xüsusiyyətlərini cümlə daxil etmək yoxdur. Məsələn, isminə qrammatik xüsusiyyətinə görə, düzdürmü? Havlana bilər, cənnənə bilər. Bu onun xüsusiyyətidir, başqa nitq növlərindən fərqləndirən xüsusiyyətlərdir amma onun qrammatik mənası eyni məhsusun, kimi əksin xüsusiyyəti kimi cümlə daxilə məyənnəşdirilir. Aydındır? Çox gözəl. Sonra qoşmalar haqqında nə danışa bilərik? Bəzi sözlər var ki, onlar yalnız qoşmadır, yəni başqa intiks kimi işləyə bilməz. Gördüyünüz kimi üçün, savayı, düzdürmü? Bunlar yalnız qoşma kimi işlənəcək. Örtüy görə, məsəl üçün, necə bilərsiniz? Bunlar yalnız qoşma kimi götürülür. Bəyəq nümunə vermişdik. Bəzi qoşmalar da var ki, heç onların mənu növbəllidir. Düzdür, üzrə Ha? Avadanlı tələbə qəbulu uğurla dövlət komissiya ordakı üzrə nədir? Köməkçinin tikləsi. Nə qoşma. Bəs hansı növü? Növü məlum deyil, amma qoşma götürülür. Məlum pesvalım var. Bu xastanın. Gözə şəklini çəkməyə ehtiyac yoxdur da. E, video qapacağıq. Buyur, məlum bu xastana aid var, məsələn. Məna xastası o məna aiddir. Onda aid, aid niyə ha yazılmır, amma xastı yazılır. Çünki aid iki cəldə, a i. İki də necədir? Xastı deyəndə xast ayı yazırdı. Xaman yox, xast. Xast ayrı yazılır <laughs> <Has, gülüyor> o heç. Deməli, o aid olan istisnaların içində getsinlər. Amma aid də gedir icazəninə. A, i, icazənin sayı sürətdəki sayı ilə məylləşdirilir. İdxaç 3 üstü 3 hərfdir, aid də 3 hərfdir. Dedi ki, 3 hərfdirsə amma orada 2 sait